Azərbaycan şəxsiyyətinə salam. Son vaxtlar Azərbaycanda mətbuatla bağlı gedən müzakirələrdə ciddi narazılıq ifadə olunur. Hətta vəziyyət elə bir yerə çatıb ki, kütləvi informasiya barəsində qanunun tamamilə dəyişməsinə bağlı fikirlər də səslənir. Və dərhal da məndə mətbuatda olan bir şəxsdə avtomatik belə bir sual yaranır. Yəni, vəziyyət bu qədər bərbatdır. Elə bu sualla da Real Intervyunun hal-hazırda qonağı Real Təhlil İnformasiya Mərkəzinin direktoru Mirşayın Ağayevə müraciət etmək istəyirəm. Hər vaxtın xeyir. Hər vaxtın xeyir. Vəziyyət həqiqətən bu qədər bərbatdır. Həqiqətən dəyişilməsi tələb olunan vəziyyətdir. Yəni, indiki vəziyyət Azərbaycanın qələbədən sonraki əhval-ruhiyyəsinə uyğun deyil. Azərbaycan bir zamanlar, təxminən 30 il ərzində, 27-28 il ərzində ərazi bütövlüyü pozulmuş bir dövlət olub, bir respublika olub və təbii ki, burada bütün sahələrdə çatışmazlıqlar ən azı 20% olub. Mətbuatda da çatışmazlıq elə təxminən 20% olub. Əgər biz dövlətimizin bütövlüyünü, ərazi bütövlüyümüzü bərpa eləmişiksə, şübhəsiz ki, bu 20% çatışmazlığı bütün sahələrdə, o cümlədən də mətbuat və media sahəsində aradan qaldırmalıyıq. O çatışmazlığı aradan qaldırmaqla biz həm milli natamamlıq kompleksimizin müəyyən bir hissəsini aradan qaldırmış oluruq, həll etmiş oluruq bu sahədə bu problemi və eyni zamanda biz bir mənalı şəkildə başa düşməliyik ki, məğlubiyyət mediası və mətbuatı bir şeydir, qələbə mediası və mətbuatı ayrı şey. Bu baxımdan mən düşünürəm ki, qələbə mediasına keçidi bugünkü vəziyyətimiz tam zəruri eləyir. Nə üçün mən belə hesab edirəm? Ona görə ki, bilirsiniz, bütün hallarda Azərbaycan vətəndaşı reallığı bilməlidir. Və reallığı, özü də Azərbaycan Prezidenti İlham Əliyev, Silahlı Qüvvələrimizin Müzəffər Ali Başkomandanı təqdim etməyin ideal yolunu təklif elədiyindən biz artıq informasiya təminatı və təchizatında bir zamanlar öyrəşdiyimiz vəziyyətlə barışa bilmərik. Çünki bizim qabağımızda nümunə var. Biz görmüşük dünyanın aparıcı kütləvi informasiya vasitələri ilə necə mücadilə aparır ölkənin birinci şəxsi. Biz görmüşük informasiya blokadasını Azərbaycan dövləti İlham Əliyevin simasında necə qırır, dağıdır, sındırır. Və Azərbaycan prezidentinin qoyduğu bu blokadan baxanda bizim qarşıda həddən artıq çoxlu iş görməyimiz kimi bir mükəlləfiyyətlər toplumumuz var. Mən düşünürəm ki, söhbətimizin gedişində nə üçün mətbuat haqqında qanunun, kütləvi informasiya vasitələri haqqında qanunun dəyişilməsi labüddür sualına da cavab tapacaq. Dediniz ki, 20% çatışmazlıq var idi. Bu həm də mətbuata sirayət olunur. Bəli. Məntiqlə belə baxanda biz artıq müharibədə qalib gəldik, 100% problemimizi həll elədik. Ərazi nöqtəyi nəzərən, deməli, avtomatik olaraq jurnalistikada da problemləri 100% həll eləməliyik. Bəli. Amma siz elə gəlmirəm ki, əksinədir rəqəmlər. 80% çatışmazlıq var. Ola bilər, ola bilər. Mən sadəcə olaraq ölkədə gedən proseslər, bizim Azərbaycan Respublikası ətrafında gedən prosesləri bizim öyrəşdiyimiz tendensiyaya uyğunlaşdıraraq dedim. Məsələ burasındadır ki, biz bugün nədən danışırıq? Azərbaycan mətbuatından və mediasından. Daha sadə şəkildə, daha bəsit şəkildə bunu belə izah eləmək olar. Nədir bu mətbuat? Print mətbuatıdır, yəni çap mətbuatıdır, televiziyadır, radiodur və biz nə qədər istəsək, istəməsək də həyatımızın tərkib hissəsi daxil olan sosial media. Biz artıq onu da kütləvi informasiya vasitəsi tək təqdim eləməyə öyrəşməliyik. Və bu sahədə bizi izləyən çoxsaylı problemlərimiz var. Qeyri-peşəkarlıq, bir. Sosial şəbəkədə oturuşmuş tərbiyəsizliyin fontan vurması faktoru, iki. Azərbaycanda kütləvi informasiya vasitələrinin müəyyən mənada, xüsusilə onun print hissəsinin azad reklam bazarı ilə bağlı yaşadığı problemlər 3, 4-cü, 5-ci, 6-cı da var, amma məncə biz əvvəl elə print mətbuatdan başlayaq. Mən 1989-cu il oktyabr ayının 1-də Azərbaycanın bir zamanlar ən çox tirajla nəşr edilən Azərbaycan qəzetində çalışmışam. Əvvəl müfir olmuşam, sonra informasiya şöbəsi müdür olmuşam, sonra baş redaktor müavini olmuşam və bizim qəzet rəsmən 250 min tirajla çıxırdı. Qeyri-rəsmi isə daha 250 min tirajla çap edirdilər bu qəzeti və bu qəzetin o 250 mini də həmin o mətbəət fəhlələrinin bizim hörmətli baş redaktorımız Sabir Üstəm xanımın sözləri edirsək, ehtiyacların ödənməsinə gedirdi. Halal xoş olsun deyirdi, çünki doğrudan da onlar əziyyət çəkirdilər, fədakarlıq göstərirdilər Azərbaycan qəzetinin çap olunması ilə. Sadəcə olaraq, mən məsələn indi baxıram, bu yaxınlarda Azərbaycan prezidenti ilə müsahibə götürən print mətbuatı nümunələrindən biri Nikkei qəzeti idi Yaponiyanın.
kifayet kadar büyük tirajla çap olunan bir gazeteydi bu ve bu gazetin de deməli, əməkdaşlarını Azərbaycan Respublikasının prezidenti, BBC'nin, Fox TV'nin ve diğer bu kimi kanalların əməkdaşları kimi eyni mütəbərliklə qəbul etmişdi ve onların suallarını cavablandırmışdı. Elə bu yaxınlarda mən deməli, Dağlıq Qarabağda ezamiyyatda olanda Fransanın səhv edəmirəmsə Le Monde gazeti de gelmişti orada işləyirdi. Yəni gazetlerin fəaliyyəti televiziyaların ve radioların fəaliyyəti ilə büyük nəhəng televiziya ve radioların fəaliyyətindən heç nə geri kalmır. Bu baxımdan bizim print mətbuatımızın bugün düşdüyü vəziyyət təbii ki o fonda ciddi şəkildə araşdırılmaq tələb edir. Financial Times var bizim gözümüzün qabağında, Washington Post var bizim gözümüzün qabağında, New York Times var bizim gözümüzün qabağında. Elə Türkiyənin özündə çoxlu qəzetlər var ki, bu qəzetlərin oxucuları dəyişməyib, baxmayaraq ki dünya artıq çoxdan tamamilə başqa bir formata keçib, Davos standartlarına baxanda biz artıq süni intellektdən danışırıq. Ama süni intellektdən danışsaq da yadımızdan çıxarmayaq ki, Davos forumunun informasiya dəstəkçisi elə Time jurnalıydı. Ve Davos forumu keçirilən binanın qabağında Time jurnalını koymuşlar. Onun da üz qabığında bir insan oturmuşdu belə mütəfəkkir görkəmində. Ve üz qabığının yarıya bölünmüş ikinci hissəsində isə bir robot şəkli var idi. O da əlinə belə koymuşdu. Yəni biz istəsək də istəməsək də mexaniki mətbuatda, mexanika mətbuatından uzağa gedə bilmərik. Bəs nə üçün belə bir proses baş verdi və print media niyə Azərbaycanda bu kökə düşdü? Səbəb çox sadədir. Əvvəla ona məncə kütləvi informasiya vasitələrinə dəstək fondunun süni nəfəs verməklə başlanan ikinci həyatı nə qədər qəribə səslənsə də artıq zombi həyatı idi, xortdan həyatı idi. Yəni ölmüş bir məxluğun dirilməsiydi. Və biz açıq etiraf eləməliyik ki, kütləvi informasiya vasitələrinə dəstək fondu o formatda ki işləyirdi, hansının ki biz şahid olurduq, bu qəzet print mətbuatının, çap mətbuatının ciddi şəkildə zəifləməsinə gətirib çatdırdı. Və kütləvi informasiya vasitələrinə dəstək fondu başqa şəkildə müxtəlif qələm adamlarının yaşaması üçün humanitar yardım elevatoruna çevrildi. Bunun başqa adı yoxdur. İndi mən bilirəm ki, kütləvi informasiya vasitələrinə dəstək fondu kifayət qədər ciddi islahatlar aparır və bu yaxınlarda onların islahatları nəticəsi olaraq biz yeniliklərin şahid olacaq və üzləşəcəyik. Bütün bunların hamısını yəqin ki, biz zamanın ixtiyarına buraxaq və mən də sizinlə bərabər bunu gözləyirəm. Amma indi nədən gedir söhbət? İndi ondan gedir söhbət ki, nə etməlidir qəzetlər ki, onları alsınlar. 1989-cu ildə bizim qəzetimizi niyə alırdılar? Ona görə alırdılar ki, kommunist qəzeti var idi, alternativ. Ona görə ki, Bakraboyçu var idi, Vışka var idi və s. və ilaxır və bizim verdiyimiz məlumat onların verdiyi məlumatdan tam fərqli idi. Deməli, cavab çox sadədir. Çap mətbuatı, print mətbuatı elə məlumatlar verməlidir ki, o məlumatlar bizim elektron kütləvi informasiya vasitələrindən, saytlardan aldığımız məlumatlardan fərqlənsin. Ekskluzivlər olsun. Əgər bugün tutaq ki, hansısa ən yüksək səviyyəli dövlət məmurlarından, hansı birinin isə müsahibəsi, tutaq ki, 5-25-ci qəzetdə çap olunacaqsa və yaxud Şərq qəzetində çap olunacaqsa, təbii ki, onu biz başqa yerdə tapmayacaqsa, məhz həmin qəzetin səhiflərində oxumağa məcburuqsa, mütləq şəkildə biz o qəzetləri tapacaq. Bu baş vermədikcə, biz məcbur olacaq, sadəcə olaraq, bayaq dediyim kimi, qəzetlərin ömürlərini humanitar yardım hesabına uzatmağa. Bu isə Azərbaycanda çap mətbuatının, demək olar ki, gələcəyinin olmadığından xəbər verir, əgər bu tendensiya davam eləsə və təbii ki, çap mətbuatı bu yolla, print mətbuatı bu yolla cəmiyyət içərisində öz nüfuzunu yavaş-yavaş biraz itirəcək. Və günlərin bir günü sadəcə olaraq biz qəzetlərə print mətbuatının xatirəsini əbədləşdirən kağız abidələr kimi baxacaq. Tutalım ki, qəzet ideal jurnalist komandasını yığıb, ideal formada işləyir. Ən vacib olan ekskluzivləri alır, qəzetində çap edir. Amma avtomatik həmin o qəzet özü həmin o məlumatları yenə də internet səhifəsində yerləşdirir. Yenə də o qəzetə heç bir tələbat qalmır axı. Məsələ burasındadır ki, mən bayaq dedim axı, ekskluzivlər olmalıdır. Ekskluzivlər, ona görə ekskluzivlər sayılmalıdır ki, onları heç bir elektron kütləvi informasiya vasitəsi kopyalamasın. Qəzet səhifəsində dərc olunmuş material yalnız həmin qəzetin səhifəsində olmalıdır və qəzet öz
materialını, müəllif hüquqlarını, məxfiliyini qorumağı bacarmalıdır. Bu baş verməsə, tamamilə düz deyirsiniz, onda avtomatik şəkildə kimsə o məlumatı götürüb yerləşdirəcək özünün saytında və yenidən əziyyət çəkib, ekskluziv müsahibə almış həmin o mətbu nümunəsi öz əziyyətinin bəhrəsini görməyəcək. Və elə mən buna görə də dedim ki, bu qəzetin hörmətini, print mətbuatın hörmətini yenidən qazanmağın bir yoludur. İkinci məsələ isə şübhəsiz ki, reklam bazarına qəzetlərin rahat daxil olmasıdır. Mən indi balaca bir paralel aparım. İndi təxminən vəziyyət belədir ki, biz danışırıq. İndi qəzetlərin keyfiyyəti aşağıdır, orada çap olunan materiallar aşağı səviyyəlidir, peşəkarlar yoxdur filan. Hətta tutaq ki, bunlar belədir. Amma biz indi istəyiriksə ki, qəzet keyfiyyətini artırsın. Fikirləşməliyik ki, əvvəl nə baş verməlidir? Əvvəl qəzetin gəlirləri artmalıdır ki, sonra keyfiyyətli materiallar dərc olunsun, yoxsa materialların keyfiyyəti artmalıdır ki, sonra qəzetin satışı artsın. Təbii ki, ikincidən başlamaq lazımdır. Əgər biz qəzetlərin çapını istəyiriksə, deməli, yeni keyfiyyət mərhələsində, kəmiyyət mərhələsində keçirək, onda heç şübhəsiz ki, qəzetdə dərc olan materialların keyfiyyətini artırmaq lazımdır. Yox, bilirsiniz, ona oxşamasın ki, mən deməli, hələlik məndə olan köhnə materiallarla, köhnə qəzet təfəkkürü ilə çap mətbuatı, print mətbuatı satışa buraxım və yavaş-yavaş siz mənim qiymətimi qaldırın, mən sizə bunu baha qiymətə satım, sonra güclənim, sonra sizə keyfiyyətli material verəcəm, bunu əslə yol vermək olmaz. Əksinə, mövcud imkanlar hesabına qəzet özünün keyfiyyətini artırmalıdır, səviyyəsini artırmalıdır və bunun ardınca qəzetin qiyməti də artmalıdır. Yəni, bu olmasa, Azərbaycanda print mətbuatının gələcəyi yoxdur. Və oxşar vəziyyət təkcə print mətbuatındadır mı? Yox. Məsələ burasındadır ki, bizim həm sosial media anlayışımızla bağlı ciddi problemimiz var, həm də televiziya və radio fəaliyyətimizlə bağlı da ciddi problemlərimiz var. Sosial media, 21-ci əsr yüksək texnologiyalar, youtuberlər, bloggerlər, vloggerlər, başqa yerlər, hansılar ki, var bütün bu sosial şəbəkələrdə, istənilən halda onlar üstünlüyü təşkil edir. Naşı, dilitant, peşəkar fərq eləməz, istədiyini trendə çevirən, bütün bunların müqabilində klassik jurnalistika onlarla heç cürə ayaqlaşa bilmir. Çünki çox sadədə, mən açdım, oxudum, baxdım və hətta mənə populist nöqtəyi nəzərindən, adət vətəndaş nəzərdə tuturum da mənə deyəndə. Populist nöqtəyi nəzərdə yazılana mənə təqdim edirmə və mən fikirləşəm ki, əla, bax, belə də olmalıdır. Və ondan sonra da klassik jurnalistikada məşğul olanları söymək və onları söydürmək, ümumilikdə götürürəm, onları təqdirləmək çox asan olur. Sizə elə gəlmirmi ki, bütün bunların hamısının qarşısını almaq üçün deyilən həmin o kütləvi informasiya barəsində qanunun, yeni qanunun tədbiqi sonradan yenə də həmin o bloggerlərin, vloggerlərin əlində elə yenə də jurnalistikaya qarşı növbəti silah olacaq ki, azad sözü vururlar. Deməli, hörmətli həmkarım İlqar, məsələ burasındadır ki, biz əvvəl aydınlaşdırmalıyıq ki, mətbuat nədir? Mətbuat vasitəsi nədir? Bu transportdır, bu daşıyıcıdır. Bir zamanlar at idi daşıyıcı, fayton idi daşıyıcı, sonra karet oldu daşıyıcı, sonra nə bilim, avtomobillər, onların müxtəlif markaları, bugünlərə təyyarə, belə baxanda raket də daşıyıcıdır, kosmik pek də daşıyıcıdır. Biz daşıyıcıları təfəkkür mərhələlərinə uyğunlaşdırmağı bacarmalıyıq. Və əgər nə baxsa, atla nə isə daşımışıqsa, bugün at gücü yazılmış mühərriklə daşıyırıq. At artıq o mühərrikin adındadır, düzdürmü? Biz indi, əgər hesab eləyiriksə ki, sosial media var və bu sosial medianın da işi elə əslində daşıyıcılıqdır, biz qarışdırmamalıyıq. Bu nərdivandırmı? Yoxsa həmin o nərdivalla çıxan insandırmı? Mənən ötürü sosial platformalar nərdivandır. Sosial mediada bəyəm televiziya reportajları yayılmır. Radioda çıxan intervlər yayılır. Deməli, sosial media daha çox çayxanadır. Sadəcə olaraq, o bizim öyrəşmədiyimiz çayxana. Orada gedən proseslər hamısı çayxana söhbətləridir. Çayxanada statlar gətirirdilər, çayxanada kimlərsə şeir deyirdilər, çayxanada hətta səsi yaxşı olanlar ilk mahnılarını repetisiya edirdilər. Yəni, məsələ burasındadır ki, biz bu sosial platformaların mahiyyətini, fəlsəfi məzmununu özümüz üçün aydınlaşdırandan sonra sosial platformalara yanaşma tərzimizi də, qanun uyğunluqlarımızı da müəyyənləşdirəcəyik, qanunlarımızı da. İndiki halda
sosial platformalarda oturanlar kimlerdi? Həmin o keçmiş şayxanaçılar. Fikir verin, virtual aləmdə informasiyanın mötəbərini kim yeni pilləyə qaldırdı Azərbaycanda? Prezident İlham Əliyev tweetlərini. Deməli, sosial platformalardan da, sosial şəbəkələrdən də keyfiyyətli istifadə edilmiyorlar dövləti maraqlarına, xalqı maraqlarına. İndiki halda, deməli, bizim istədiyimizdən asılı olmayaraq, istəmədiyimizdən asılı olmayaraq, kütləvi informasiya vasitələr haqqında qanunun dəyişilməsi zərurəti yaranıb. Niyə yaranıb? Ona görə ki, bir qədər əvvəl, elə sənin də dediyin, mənim də razılaşdığım bu məsələlər qanunla tənzimlənməlidir. Bilirsiniz, neyə oxşuyur bu sosial şəbəkələrdəki münasibətlər? Mülki nikaha, elə demək olar da, imam nikahına. Qanun, qanun olmalıdır ortada. Bütün münasibətləri qanun tənzimləməlidir. Və Almaniyada da, Türkiyədə də, Fransada da, dünyanın müxtəlif ölkələrində, hətta mən bilirəm, Amerika Birləşmiş Ştatlarının bir sıra başqa ayrı-ayrı ştatlarında yaranmış vəziyyət tamamilə yeni yanaşma tələb edir. Niyə uzağa gedirik? Trump'ın bloklamadılar mı Twitter hesablarını? Yəni, Amerika Birləşmiş Ştatlarında Silikon Vadisinin başında duran bir ölkənin birinci şəxsinin blokluyularsa Twitter səhifəsini, deməli, münasibətlər dəyişilməlidir. Elə bu WhatsApp ətrafında gedən bu son hoqqabazlıqlar nədən xəbər verir? İnsan özünün təhlükəsizliyini qoruyarkən eyni zamanda mənsub olduğu dövlətin təhlükəsizliyini qoruyur. Bizim indiki halda Azərbaycan vətəndaşlarının urrey verib, gürha verib sosial şəbəkələri doldurması, məskunlaşdırması heç də onların azad mətbuata, media olan həvəsi ilə bağlı deyil. Bir sıra şəxslərin ictimai tərbiyəsizliyi ilə bağlıdır. İntizamın bir adı da tərbiyədir. Əgər kimsə intizamsızdırsa, kobud desək, o tərbiyəsizdir. Tərbiyəsizdirsə, biraz yüngül desək, intizamsızdır. Yəni, eyni şeydir bu. Mən son zamanlar medianın ətrafında gedən söz söhbətlərlə bağlı gəzən diskusiyaları qəbul edirəm. Mən də hesab edirəm ki, Azərbaycanda kütləvi informasiya vasitələrinin fəaliyyətinin tənzimlənməsinə ciddi ehtiyac var. Qanun dəyişilməlidir. Sosial şəbəkələrdə, xüsusilə bugünlər, elə biz görürük, məsələn, əslində Azərbaycanın qələbəsi təbliğ olunmalıdır, Azərbaycanın qələbəsi söz konusu olmalıdır Türkün sözü. Amma biz nə edirik? Bir misal çəkəcəm. Vladimir Putin, İlham Əliyev, Nikol Paşinyan Moskvada açıqlama verib. Vladimir Putinin açıqlamaları Rusiya mətbuatında çox geniş təhlil olunur və Vladimir Putinin Qafqazda yaranmış yeni vəziyyətdə oynadığı rol obyektiv olaraq müəyyən təqdiralayıq ifadələrlə müşahidə olunur. Nikol Paşinyanın çıxışını Ermənistan Nikol Paşinyanı narahat edən problemləri məcmu olaraq qabardır və Nikol Paşinyanın da qaldırdığı məsələləri erməni cəmiyyəti aktuallaşdıraraq, trendə çevirərək yayır. Məntiqlə nə baş verməlidir? Sosial şəbəkələrdə də Azərbaycan Prezidenti İlham Əliyevin əslində Qafqazın bütün xəritəsini dəyişə biləcək mövqeyinin deməli, burada əks olunmasını qabartmalıdır. O olmalıdır sözün əvvəli də, axırı da, mübtədası da. Amma baxaq görə nə baş verir, sosial şəbəkələr yenə də Nikol Paşinyanın təsiri altındadırlar. Nədən gedir söhbət? Söhbət ondan gedir ki, Azərbaycanın sosial platformasında çalışan insanlara deməli, Paşinyanın mövqeyi daha yaxındır. Niyə daha yaxındır? Ona görə ki, daxilən onlar məğlubiyyət ölkəsinin vətəndaşları olaraq qalıblar. Bax, ona görə deyirəm ki, qələbə ölkəsinin mövqeyi dəyişilməlidir. Qələbə ölkəsinin vətəndaşının mövqeyi dəyişilməlidir. Olmalıdır qələbə mövqeyi, qələbə qazanmış ölkənin mövqeyi. Növbəti verilişlərimizi yəqin ki, biz bu barədə daha çox danışarıq. Məncə, bugünkü kifayətdir. Minnətdaram, uğurlar, çox sağ olun. Qalib olmaq əslində qalsa bəlkə də asandı, bəlkə də deyə bilmərəm. Mən hələ ki, idman nöqtəyi nəzərindən götürürəm, amma qalib psixologiyasını daşımaq, mən belə başa düşdüm ki, heç də asan məsələ deyil. Elə ona görə də həqiqətən də, əgər kiməsə Nikol Paşinyanın psixologiyası yaxındırsa, salamat qalın, əsas odur.